medyasına karşı nəinki normal münasibət, əksinə əngəllər yaradırlar. Yəni bu günləri biz qeydiyyatla bağlı Ədliyyə Nazirliyinə 3 dəfə müraciət etmişik. 3 dəfə müraciət etmişik. Hər üçündə də bizim sənədlərimizi geri qaytarırlar. Ancaq Ədliyyə Nazirliyinin qeydiyyat şöbəsi özlərinin qərarına görə bir dəfə yoxlayandan sonra bütün səhvləri anladıb bizə deməlidirlər. Birinci dəfə bir nöqtə burada düz deyil. İkinci dəfə bir vergi burada düz deyil. Üçüncü dəfə bir nida düz deyil. Yəni Ədliyyə Naziri bizi qeydiyyata almaq üçün müəyyən bəhanələrlə əngəl yaradır. Və hesab edirəm ki, Ədliyyə Naziri son dövrdə 7-8 partiyanı qeydiyyata alıb. Qeydiyyat şöbəsi qeydiyyata alıb. Ancaq ADR-ə gələndə bu məsələdə əngəllər başlamışdı. Ona görə ki, hakimiyyət yəqin ki, o avtobus müxalifəsindən fərqli olaraq, onlardan fərqli olaraq bizi qeydə almaq istəmir. ADR partiyasından qorxur. Biz bununla bağlı həm piketlər keçirdik, bunlara təzyiq göstərəcəyik, həm də eyni zamanda məhkəmələrə müraciət eləyəcəyik və məhkəmədə Avropa məhkəməsinə kimi gedib çıxacaq. Və bu günləri toplaşmağımızın səbəbi də etiraz eləməkdir. Və biz Ədliyyə Nazirliyinin qanunsuz olaraq, əsassız olaraq bizi qeydə almamağı ilə bağlı etirazımızı bildiririk. Ədliyyə Nazirliyinin qətnaməniz var. Qətnaməni də mən sizə də paylaya bilərəm. Hökumət rəsmi qətnamələri. Kim götürməsi götürsün. Paylaya sizə. Geri sənədin geri qaytarılmasına əsas olmayan çatışmazlıqların ortadan qaldırılması ilə bağlı bütün nöqsanları Ədliyyə Nazirliyi birinci mərhələdə siyasi partilərin şəxslərin hamısına təqdim etməsin. Təəssüflər olsun ki, müxtəlif məsələləri bəhanə gətirərək ADR-in qeydiyyata alınması mümkün olmadı. Və son imtinaya güya səbəb ADR partiyasının nizamnaməsi və seçkilərdə iştirakının təməl prinsipləri göstərilməsi əsasına gətirir. Bir mənalı şəkildə olaraq deyirəm ki, istər bələdiyyə, istər parlament, istər prezident, istər referendumla iştirakla bağlı nizamnaməmizdə iştirakın əsasları göstərilir. Bunlar yalnız bəhanələrdir. O bəhanələri kəsmənin yeganə yolu bu rejimlə siyasi müstəvidə yox, eyni zamanda hüquqi müstəvidə dava aparmaqdan keçir. Odur ki, biz məhkəmələrə müraciət etmək qərarını deyir, kimin deyir, Avropa məhkəməsinə qədər bu məsələnin daşınmasını qərarlayır. İlham Əliyev, qanunlara tüpürmə. Adını qeydiyyata al. Sən qanunların özünü ən yüksək tutan qorucusu hesab edirsən. Adını qeydiyyata almamaq Azərbaycan bütün qanunlarına qürbət deməkdir. Elə Azərbaycan prezidenti tərəfindən, İlham Əliyev tərəfindən. Şəxsən İlham Əliyevin göstərişi ilə qeydiyyata alınır. İlham Əliyev göstəriş verir ki, bizi qeydiyyata almasınlar. Və o qeydiyyata paldı, son dövrdə qeydiyyata aldığı partiyaların əksəriyyəti ilə də danışırlar. Danışırlar, müəyyən razılığa gəlib sonra alırlar. Biz ADR olaraq heç bir danışığa getməyəcəyik, təzyiq göstərib qeydiyyata aldıracaq. İlham Əliyev qanunlara tüpürsə belə, tüpürməsə belə, biz ADR-i qeydiyyata aldıracaq. Təzyiq yolundan qeydiyyata aldıracaq. Hesab edirəm ki, bu günləri qanunu qoruyan, qanunların başında dayanan kəsən İlham Əliyev göstəriş verir ki, qeydiyyata almasın. ADR-i qeydiyyata al! Nazirin nəsələ qeydiyyata al! Nazirin 3 dəfə sənədlərimizi geri qaytarır. Bir dəfə, bir dəfə mənim. Biz Azərbaycan Demokratiya Rifa Partiyası Ədliyyə Nazirinin qeydiyyat şöbəsinə müraciət eləmişik.
eləmişik ki, bizim partiyamızı qeydiyyətə alsınlar. Əsasız olaraq, qanunsuz olaraq bizim sənədləri üç dəfə geri qaytarırlar. Və bu günlər biz Ədliyyə Nazirliyinə tələb edirik ki, tələb edirik ki, bizi qeydiyyətə alsınlar. Gəlin içəri, siz qəbul edin. Baş üstü. ADR partiyasına ədalət istəyirik. ADR partiyasına ədalət istəyirik. ADR partiyasına ədalət istəyirik. ADR partiyasına ədalət istəyirik. İlk dəfə göstərilən səbəb ümumiyyətlə çox gülməli bir səbəb idi. Hansı səbəb idi? Güya Azərbaycan Demokratik və Rifah Partiyasının nizamnaməsində seçkili orqanların səlahiyyət müddəti göstərilmir. Ancaq konkret olaraq göstərilir ki, ADR partiyasının seçkili orqanlarının səlahiyyət müddəti 4-dür. Bunu bəhanə ediblər nizamnamə tələblərinə zidd olaraq. İkinci göstərilən tələb güya ADR partiyası seçkilərdə iştirakla bağlı əsasları göstərməyib. Prezident, parlament və bələdiyyə seçkilərində. Bunlar da yalandı, konkret olaraq bütün seçkilərdə işləyən əsasları bizim nizamnaməmizin bənd-bənd hamısını göstərir. Əslində nədir? Əslində Azərbaycan qanunçuluğuna görə partiya birinci dəfə müraciət eləyəndə onu qeydə alırlar. Müəyyən nüanslar varsa geri qaytarıb və 20 gün ərzində partiyanı qeydiyyatdan keçirirlər. Bunlar isə qanunu pozurlar. 3 dəfədir ADR partiyasının sənədlərini geri qaytarırlar. Hər dəfə bir vergül, bir nöqtə səhvdir. Hər dəfə bir söz yerində deyil. Yəni, biz hüquqlarımızı tələb edirik və tələb edirik ki, ADR partiyası qeydiyyata alınsın. Yalnız tələbimiz budur. ADR-i qeydiyyata al. ADR-i qeydiyyata al. ADR-i qeydiyyata al. Hamısı buna əməl edir. Hamısı əməl edir. Yaxşı oldu. Lazımdır. Lazımdır. Mənə bax. Sanki tərəfə rəyət eləyək. Məsələni araşdıraq və sizə müvafiq cavab veriləcəkdir. Burada hay-küy salmaq, qışqırmaq lazım deyil. Nümayəndəniz içərdədir, məsələ araşdırılır. Nümayəndəniz çıxsın, sizə cavab veriləcək. Xahiş eləyirəm, sakitçiliyə riayət eləyək. Biz məsələni araşdırıb qanunları pozub əməl etmirlər, ona görə. Bax, əzizim, mən deyirəm, bir şey deyirəm. Deməli, hüquqi şəxslərin dövlət qeydiyyatı haqqında Azərbaycan Respublikasının qanunu var. Həmin qanuna əsasən, hər hansı bir birlik, ictimai təşkilat, partiya öz təsis sənədlərini ərizəsi ilə bərabər Ədliyyə Nazirliyinə təqdim eləyir, Ədliyyə Nazirliyinin Qeydiyyat və Notariat Şöbəsinə təqdim eləyir. Qeydiyyat və Notariat Şöbəsi ən çoxu bir ay müddətində həmin sənədlərə baxır, orada hər hansı imtinaya səbəb olmayan, yəni dövlət çevrilişinə çağırış, başqa dini ayrı seçkilik, iri də ayrı seçkilik və bu tipli hər hansı bir çatışmazlıq yoxdursa, bunlar imtinaya səbəb olan şeylərdir. Və digər imtinaya səbəb olmayan hər hansı bir çatışmazlıq aşkar eləyirsə, onun hamısını bir yerdə, 100 dənə çatışmazlıq varsa 100-ünü də bir yerdə, mini varsa minini də bir yerdə aşkar eləyir və ərzəçiyə qaytarır, həmin partiyaya qaytarır. Həmin partiya o düzəlişləri edəndən sonra, o çatışmazlıqları aradan qaldırandan sonra Ədliyyə Nazirliyinin ixtiyarı yoxdur ki, ikinci bir dəfə həmin sənədləri geri qaytarsın.
noyabr ayından, artık 10. aydır, noyabr ayından indiye kadar Ədliyyə Nazirliyi ADR Partiyası ile oynuyor. 3 defedir ki 2 ay fasilelerle, 3 ay fasileyle Ədliyyə Nazirliyi senedleri geri qaytarır. Bunun Ədliyyə Nazirliyini belə bir hərəkət eləməyə ixtiyarı yoxdur. Səbəb nədir sizcə? Səbəb sadəcə olaraq hakimiyyətin əlalçısı olmayan, hakimiyyətə birbaşa xidmət eləmək missiyasını üzərinə götürməyən hər hansı bir təşkilatı Azərbaycan Respublikasının hökuməti, Respublikasının olan hazırki hökumət qeydiyyata almaq istəmir. Təbii ki, yolu boşaldığında, biraz o tərəf. Təbii ki, prezident aparatından razılıq verilməyir. Prezident aparatından razılıq verilmədiyinə görə də Ədliyyə Nazirliyi o tapşırığı almadığına görə də ADR partiyasının qeydiyyatı almayıb. 20 ilə hakimiyyətdə oturmuşdur. Əlövsə Sadıqlı. ADR Partiyası İdare Heyyətinin üzvü. Bu birbaşa prezident aparatının göstərişidir. Prezident aparatından gələn göstərişdir ki, onları qeydiyyata almaq olmaz. Onlar bizim qılıncımızın altından, bayrağımızın altından keçməyiblər. Ona görə də bizi ADR Partiyası olaraq qeydiyyata almırlar. Səbəb budur, ayrı bir şey yox. Ona görə də biz gəlmişik etirazımızı bildirməyə və Ədliyyə Nazirinə, birbaşa Ədliyyə Nazirinə çatdırmaq istəyirik ki, siz bu ölkədə qanunlara əməl eləməli olan, birinci növbədə qanunların icrasına nəzarət eləyən, həm də onu tədbiq eləyən ali orqansınız. Amma buna baxmayaraq siz qanunları özünüz pozursunuz. Biz də gəlmişik deyək ki, qanunları pozma. Qanunları pozma, işə ədalətinə bax, ADR partiyasını qeydiyyata al. Sənin bu partiyanı qeydiyyata almamağa ixtiyarın yoxdur. Artıq 3 dəfə geri qaytardın. 2-ci dəfə geri qaytarmağa ixtiyarın olmadığı halda sən artıq 3 dəfə ki geri qaytarsın. Ona görə də biz təbii ki bu etirazla bərabər təbii ki məhkəmələrə müraciət edəcəyik. Ta birbaşa bu işi daşıyacağıq Avropa məhkəməsinə. İstər istəməz Ədliyyə Nazirliyi bizi qeydiyyata almağa məcbur olacaq. Yaxşısı budur ki, bizim işimizi xarici ölkələrə, başqa dövlətlərə, başqa qurumlara, beynəlxalq qurumlara salmayasınız. Siz burada Azərbaycanda qanunu tədbiq eləyin, düzgün tədbiq eləyin ki, biz də gedib başqa yerlərə çıxmayaq. Ona görə də mən səslənirəm Ədliyyə Nazirliyinə, Ədliyyə Nazirliyinin rəhbəri Fikrət Məmmədov cənablarına. Qanunlara əməl eləyin. Qanunu pozmayın. Qanunu siz qorumalısınız. Birinci növbədə siz qorumalısınız. Siz qanunları pozandan sonra, ondan sonra hər hansı bir vətəndaşdan qanuna əməl eləməyi tələb etməyə ixtiyarınız qalmır. Mənəvi haqqınız qalmır. Zəhmət çəkin, qanunu əməl eləyin. Baxın, partiyanın sədri ölkədə deyil. Bu hansısa bir səbəb ola bilərmi yəni? Qeydiyyatla bağlı? Yox, elə bir şey, qanunvericidə elə bir şey nəzərdə tutulmuyor. İstəyir xaricdə olsun, istəyir daxildə olsun və məsələyə heç bir aidiyyəti yoxdur. Geri çəkilək, geri çəkilək, yolu boşaldı. Yola çıxmaq lazım deyil. Və bilir ki, ölkəmizdə konstitusiya hüquqları partalanır, heç bir konstitusiya hüquqlarına əməl olunmur. Hal-hazırda Ədliyyə Nazirindən biz bu qanunlara artıq bir az da olsa əməl etməsi istəyirik, tələb edirik. Üçüncü dəfədir partiyamız müraciət edilmə baxmayaraq, bizim partiyanı qeydiyyatda keçirməyib. Bəs biz bugün bura yığılma tələbimiz sadəcə partiyamızı qeydə alınmasıdır və bunu tələb edirik. Ədliyyə Nazirliyi partiyanı, ADR partiyasını qeydiyyata al, qanunları pozma.
ADL partiyasını qeydiyyat al. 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 Gördüğünüz kimi əziz izləyicilərimiz hal-hazırda ADL partiyası Ədliyyə Nazirliyinin qarşısında etiraz edir və iki nəfər şəxs partiyanın üzvlərindən qəbul şöbəsinə qəbul elədilər. ADL partiyası 2014-dən bəri bu prosesi uzadırlar, imkan vermirlər. Bir nöqtə, Ədalət bəy dediyi kimi, bir nöqtə, bir vergül prinsipiyle biz de öz sivil mübarizamızı burada aparmağa gelmişik. Sözümüzü deyək. Bu ne kadar olabilir ki bu proses? Ölkede davamları, ədalətsizlik, oğullar, son, kurmalara son, insan haklarına son. Hiç çare kalıp ki başımızı götürerek ölkədən çıxaq gedək. Ancaq bunu istəyirlər. Ancaq biz de o prosesi eləməyəcəyik. Çünkü bu ölkə bizimdir, bizim vətənimizdir. Səhət 8-in yarısı. Buyurun, əsas səbəb nədir qeydiyyata almamaqlarına? Əsas səbəb yox. Çünki səbəb var idisə, siyasi hüquqi şəxslərin qeydiyyata alınması və reestrikdirilməsindən keçməsi ilə bağlı orada konkret göstərilib ki, sənəddən təhsil olmadan sonra, qurultayda partiya təhsil olmadan sonra sənədlər Ədliyyə Nazirliyinə təqdim olunur. Ədliyyə Nazirliyi bütün sənədləri yoxlayır. Orada imtinaya səbəb ola biləcək bayaq əli səhvləri edilir. Əsaslar yoxdursa, xırda çatışmazlıqlar varsa, eyni anda bütün bu çatışmazlıqları göstərmək şərti ilə sənədləri yenidən partiyaya qaytarır və yaxud da partiyanın nümayəndələrini Ədliyyə Nazirliyinə qəbul edir. Orada konkret göstərir ki, sizdə bu çatışmazlıqlar var, bunları aradan qaldırır. Bunlar hər dəfə sənədləri qaytarırlar, hansısa bir çatışmazlıqlar ama eyni vaxtda çatışmazlıqları bizə təqdim eləmirlər. Artıq 10 aya yaxın müddətdir, 3 dəfə artıq olaraq sənədləri geri qaytarırlar. Sonuncu dəfə qeyd ediblər, göstəriblər ki, bu partiyanın prezident seçkilərində, Milli Məclis seçkilərində, bələdiyyə seçkilərində seçkilər vaxtı nümayəndələrin təqdim edilməsi qaydası sizin nizamnamədə göstərilməyib. Bizim nizamnamədə konkret Bizi Ədliyyə Nazirliyinin qəbul şöbəsinin rəisi polkovnik leytenant Kamal Hüseynov qəbul edir. Və bu günləri bununla bağlı, yəni qeydiyyatla bağlı danışıqlar gedir. Qarşıdan bir 5 dəqiqə, 10 dəqiqə gözləyin. Danışıqların nəticəsi olaraq yəni tədbirimiz ya davam etdirəcək ya da tutarlanacaq. Qəbul şöbəsinin rəisi Kamal Hüseynov bizi qəbul edir və bu hal-hazırda ona söhbət edir.
Bəli, mən burada vətəndaş. Siz məsələlərinizi həll etməlisiniz. Mən buranın məsul işçisiyəm. Bəli. Sən məsul işçi olmazsa sən burada olmazsan. Mən də sizə deyirəm ki, gəl nazirin da. Sən mənə məsəl çağırdın ki, vətəndaş qəbul eləmir. Qardaş, içəri gəlmişəm da. Mən sənə vermişəm. Bu qanunların artıq ənənə halı almasına qarşı etirazımızı ifadə edərək, etirazın səbəb məqsədlərini Ədliyyə Nazirliyi rəhbərliyinin və ictimaiyyətin diqqətinə çatdırmağı vacibliyini nəzərə alaraq başaldıcıları ifadə edirik. Azərbaycan Demokratiya və Rifah ADR Partiyası 17 oktyabr 2021-ci il tarixdə təsis olunmuş dövlət qeydiyyatına alınması üçün müvafiq ərizə və digər bildiriş sənədləri ilə birlikdə 11 noyabr 2021-ci ildə Ədliyyə Nazirliyinin Qeydiyyat və Notariat Baş İdarəsinə təqdim etmişdir. Keçən ilin noyabrın 21-də, artıq 10-cu aydır. Qeydiyyat və Notariat Baş İdarəsi təhsil sənədlərində qeydə almadan imtinaya səbəb ver olmayan iki çatışmazlığın olduğunu diqqətinizə çatdırın. Bildiriş sənədlərinin düzəliş edilməsi üçün 8-ci 2-ci ay 2022-ci il tarixdə geri qaytarmışdır. Müvafiq düzəliş edildikdən sonra bildiriş sənədləri 16 mart 2022-ci ildə Təkrar Ədliyyə Nazirinin Qeydiyyat və Notariat Baş İdarəsinə təqdim edilmiş və Qeydiyyat və Notariat Baş İdarəsi 21 iyun 2022-ci ildə yenidən bir real texniki səhv və bir əsassız çatışmazlıq olmasına əsas gətirərək bildiriş sənədlərinin düzəliş edilməsi üçün təkrar geri qaytarmışdır. ADR Partiyası həqiqətən də texniki səhvin olmasını nəzərə alaraq və Ədliyyə Nazirliyi ilə münasibətləri gərginləşdirmək istəmədiyindən məhkəməyə müraciət etməmiş və texniki çatışmazlığı aradan qaldıraraq 3-cü dəfə təkrar olaraq bildiriş sənədlərini 5 iyul 2022-ci ildə Qeydiyyat və Notariat Baş İdarəsinə təqdim etmişdir. Lakin Ədliyyə Nazirliyi Qeydiyyat və Notariat Baş İdarəsi 17 avqust 2022-ci il tarixdə yenidən çatışmazlıqlar olduğunu bildirərək bildiriş sənədlərini geri qaytarır. Hüquqi şəxslərin dövlət qeydiyyatı və reyestri haqqında Azərbaycan Respublikası Qanununun 8.3-cü maddəsində göstərilir ki, təqdim edilmiş sənədlərdə dövlət qeydiyyatına alınması üçün imtinaya səbəb olmayan çatışmazlıqlar aşkar edildikdə, Azərbaycan Respublikasının müvafiq icra hakimiyyəti orqanı həmin sənədləri müraciət etmiş şəxsə qaytarmaqla bu çatışmazlıqların aradan qaldırılması üçün əlavə olaraq 20 gün müddət təyin edir. İmtinaya səbəb olmayan bütün çatışmazlıqlar bu məsələyə diqqət yetirin. İmtinaya səbəb olmayan bütün çatışmazlıqlar eyni vaxtda aşkar edilməli və aradan qaldırılması üçün müraciət edənə təqdim edilməlidir. Qanunun tələbindən çıxan məntiq ondan ibarətdir ki, Ədliyyə Nazirinin ilk dəfə aşkar etdiyi çatışmazlıqlar bütün çatışmazlıqlar kimi qəbul edilməlidir. Çünki ikinci dəfə yenidən çatışmazlıq qeyd eləyə bilməz Ədliyyə Nazirliyi və bu çatışmazlıqlar aradan qaldırıldıqdan sonra Ədliyyə Nazirliyi ADR Partiyasının mütləq şəkildə dövlət qeydiyyatına almalı idi və bildiriş sənədlərini çatışmazlıq adı ilə yenidən geri qaytara bilməzdi. Amma təəssüflər olsun ki, Ədliyyə Nazirliyi bu kobud qanun pozuntusuna yol verib və sənədləri üçüncü dəfə geri qaytarıb. Qanunun bu maddəsinə istinad edərək bildirir ki, qanunun qorunmasına və düzgün tətbiqinə cavabdə olan Ədliyyə Nazirliyinin özü hakimiyyətin əlalçısı olmayan hüquqi şəxslərin dövlət qeydiyyatına alınması prosesində qanunun bütün çatışmazlıqların eyni vaxtda aşkar edilməli tələbini daimi olaraq pozur və ADR Partiyasına münasibətdə də bu qanun pozuntusuna yol vermişdir. Ədliyyə Nazirliyinin bu qanun pozuntusuna həm də təkrar yol verməsi o deməkdir ki, Ədliyyə Nazirliyi bu qayda ilə ADR Partiyasını dövlət qeydiyyatına alınma prosesini sonsuza dək uzada bilər. Həmçinin ona işarədir ki, Prezident Administrasiyasından ADR Partiyasının dövlət qeydiyyatına alınmasına icazə verilməyir. ADR Partiyası olaraq bildirir ki, Ədliyyə Nazirliyi tərəfindən bu cür kobud qərəzli bilərəkdən edilmiş qanun pozuntusu yol verilməzdir və cinayət əməlidir. ADR Partiyasına qarşı edilmiş bu qanunsuzluğa etiraz edirik və Ədliyyə Nazirliyinin qanun tələblərini əməl etməyə çağırırıq. Bakı şəhəri 24-8-ci ay 2022-ci il. Təşəkkür edirəm.
Məqsədimiz budur, öz fikrimizi çatdırmaq, ədliyyə nazirliyinə etiraz bildirmək. Nədə? Yaxşı, bir dəqiqə mən burada. Durun, gedirik, nə oldu, çıxmadılar. Uruçədən xəbər verdilər ki, bu işə baxılacaq, sizə işə baxılacaq. Bilmirəm, indi görüb sizə, bizim nümayəndələr. Dəvət eləyin, keçirdim, oxuduğum qətman məni. Xahiş edirəm, keçir, xahiş edirəm. Öz də buradan gedəndə, buranı tərk edəndə, bayraqdır, plakatdır, yürüyüş qətri adamlandı. Gəldiniz, qətman məni oxuduz, hər şey deyiriz, bayraqları salın, plakatları salın, yürüyüş olmaz. Sizi tanımaq olar, kimlik var axtarınızı. Çox xahiş edirəm. Özünüzü təqdim edin də. Kərdəki yoldaş tərkanlı oxuduğa. Keçir indi oraya, qətman məni oxuduz, keçir kölgədə bir yerdir. Keçir, xahiş edirəm. Özünüzü təqdim edin də, bəy, özünüzü təqdim edin də. Vətəndaş əmr edir və özünüzü təqdim edin. Zəhmət olmasın, keçin oraya. Yolu məhdudlaşdırmaq. Hə, rahatdan bu sənə gəl. Günün altında durarıq, əsas amillərdən biri də ondan ibarətdir ki, yəni partiyamızın sədri Bacı Badoğlunun yəni beynəlxalq aləmdə kifayət qədər nüfuzu var. Yəni, biz Azərbaycan Demokratiya və Rifah Partiyası olaraq bütün komissiyalarda olan siz işlərin genişliyi, məsələn, deyək ki, təhsil və elm komissiyasında, şəhər komissiyasında olan bu müəyyən deməli, qərarlarımız, layihələrimiz, proqramlarımız həqiqətən də belə götürəndə hakimiyyət özürlərini edir. Siz təsəvvür edin ki, səhiyyə komissiyasında bizim öz layihələrimiz, proqramlarımız var. Uşaq, təsəvvür edin ki, uşaq bağçasına gedəndən həm şəxsiyyət kimi, həm sağlam böyümək artıq oradan başlayacaqdır. Orta məktəb gedəndə təhsil sahəsinə gələndə, məsələn, orta məktəb, bütün tədbirlər orta məktəbdə görüləcəkdir. Heç bir uşaq, Azərbaycan vətəndaşı, Azərbaycan uşağı artıq gedib haradasa bir müəllim yanına hazırlığa getməyəcəkdir. Bütün dərslər, bütün tədbirlər hamısı məktəbdə keçiriləcəkdir və eyni zamanda müəllimlərin yüksək yəni yüksək əmək haqqı da təmin olunacaqdır. Həkimlər səhiyyə sisteminə gəldikdə, səhiyyə sistemində təsəvvür edin ki, yüksək səviyyəli mütəxəssislərimiz tərəfindən bütün sığorta sistemi başlayacaq işləməyə. Vətəndaşlarımız hətta dərmanları belə apteklərdən pulsuz alacaqlar. Yəni biz belə bir partiyayıq. Ona görə də hər halda hakimiyyət bu şeylərdən ehtiyat var. Çəkil xanım, o tərəfdən bu yana hamısını çəkin, bax bu sıranı. Bəylər, hamısı. Bir orada
ADR partiyası Əliyyə Nazımdan Qətnaməmizi oxumuşuq, nümayəndələrimiz içəridədir, qəbul eləyiblər, onlar da qətnamənin kopyasını təqdim eləyirlər Ədliyyə Nazirliyinə. Məqsədimiz də bu idi, etirazımızı bildirək. Onsuz da biz Avropa Məhkəməsinə kimi gedəcəyik, bu məsələni davam elətdirəcəyik. Bu, burada bitmir. Ya Ədliyyə Nazirliyi qanunlara əməl eləyib, ADR partiyasını təcili surətdə qeydiyyat almalıdır, ya da biz məhkəmələrə üz tutacaq, bu şəksiz, şübhəsiz olan bir şey. Sənətlər üzrə məhkəməyə hazırlanır. Biz heç də arzulamırıq ki, bu məsələlər yerli instansiyaları keçsin. Yerli məhkəmələri, instansiyaları keçəndən sonra biz birbaşa Avropa məhkəməsinə müraciət eləyəcəyik. Bizim o praktikamız, təcrübəmiz də var. ADR hərəkatını biz sonda yerli instansiyalar bizə yox deyəndən sonra Avropa məhkəməsində o qeydiyyat məsələsini həll elədik. İnşallah bu etapda da, bu mərhələdə də biz ümidliyik ki, əgər Ədliyyə Nazirliyi qısa müddətdə bizə müsbət cavab verməsə, biz Avropa Məhkəməsinə mütləq müraciət edib ADR partiyasının qeydiyyatını müsbət həll edəcəyik. Bəs bugün burada yığışmaqda tələbiniz nə idi? Yəni Avropa Məhkəməsinə gedəcəksinizsə bu bir yəni məlumatlandırma idi mi ki, biz bura gəlirik, əgər siz baxmasa Avropa Məhkəməsinə gedəcəyik, işi ora aparmayın, yoxsa necə, bura nə üçün gəldiniz? Xanım, bura gəlməyimiz onunla bağlıdır ki, biz burada bir neçə dəfə qeyd elədik, 3 dəfə ardıcıl olaraq bu son 10 ayda bizim sənədlərimizi xırda çatışmamazlığa görə qeydiyyata almaq üçün səbəb, əsaslı səbəb olmayan bir şəkildə çatışmamazlıqlara görə bizi süründürürlər. Yəni, bizə müsbət bir cavab vermirlər. Ona görə də biz gəlmişik bugün sonuncu dəfə öz etirazımızı bildirək Ədliyyə Nazirliyinə və günü sabahdan uzağı 2-3 günə biz yerli məhkəmələrə müraciət üçün sənədlərimizi hazırlamışıq. Yenə təkrar qeyd edirəm. Yerli instansiyaları keçəndən sonra Avropa Məhkəməsindən mütləq şəkildə biz müraciət edib partiyanın nəyin bazına olursa olsun qeydiyyat məsələsini həll eləməyə qarşımıza məqsəd kimi qoymuşuq. Əslində birinci dəfədən qeydiyyat almalıdır. Başa düşmədim. Hə, Rafiq Abdullalı. Əslində birinci dəfədən partiyanı hər hansı bir təşkilatı qeydiyyata almalıdırlar. Hər hansı bir qüsur, nüans varsa onlar qaytarılır, qeyd olunur. Və 20 gün ərzində həmin təşkilat qeydiyyata alınır. Lakin bunlar qanunun əleyhinə gedərək, qanunları pozaraq 3 dəfə sənədlərimizi geri qaytarırlar. Nə səbəbdən? ADR partiyası, hamımız bildiyiniz kimi nüfuzlu partiyadır. Başkanı Qubad İbadoğlu, dünya tanınmış siyasətçidir, iqtisadçı alimdir. Dünyanın böyük ölkələrində, ABŞ-da, İngiltərədə bu fəaliyyət göstərir. Hələ 2014-cü ildə Qubad İbadoğlu'nu Qırğızıstan hökuməti başnazirin mavini kimi dəvət eləmişdi. 2014-cü ildə bizim burada hüquqlarımızı hər dəfə pozurlar. Hər dəfə necə deyərlər, müraciət edəndə sanki necə deyim sizə çox çətinliklər yaradırlar. Ona görə biz tələb eləyirik. Axırıncı dəfə ADR partiyasını qeydiyyata alın. ADR partiyasını Azərbaycan Konstitusiyasının qanunları çərçivəsində, müddəaları əsasında qanunu alın. Çox sağ olun. Niyə qeydiyyat almırlar sizcə? Hüquqi şəxsin. Hüquqi səbəbdən niyə almırlar? Biz öz sözümüzü deyirik. Bir xalqın sözünü deyirik. Bizim şüarımız budur. Dürüstlük, şəffaflıq, məmur bəyannaməsi, azad məhkəmə. Azad məhkəmə. Nə qədər ki bizdə azad məhkəmə sistemi yoxdur, bu qanunsuzlar baş alıb gedir. Bəs sizə qarşı bu bir təzyiq vasitəsidir, yoxsa nədir? Yəni sizin niyə? Bəli, təbii ki, partiya öz hüquqlarından istifadə edib Ədliyyə Nazirliyinin qarşısına gəlib və öz sözünü deyir. Öz tələblərini irəli sürür. Tələbimiz ancaq partiyanın qeydiyyat məsələsidir. Qeydiyyatdan keçməmək sizi nədən məhrum eləyir? Yəni, qeydiyyatdan keçməmək bizi gələcək referendumlarda, seçkilərdə iştirakımızı məhdudlaşdırır. Yəni, bu şəkil bəbəklə biz qalırıq biraz çətin vəziyyətdə. Onsuz da biz buna nail olacağıq
Bugün olmasa da sabah artık biz qeydiyyatdan keçəcəyik. Gərək o qədər kör olasan ki, bu dünyada baş verən hadisələri görməyəsən. Amerika Prezidenti Joe Biden və dövlət katibi Anthony Blinken İlham Əliyev cənablarına müraciət etdi ki, sizdə demokratiya axsayır, demokratiya siz əks gedirsiniz. Ondan sonra ölkədə biraz, necə deyərlər, sabitlik, bəlkə deyək, yumşalma baş verdi. Lakin bugün qanunlarda bunlar tam konstitusiya əleyhinə gedirlər, qanunu müraciətimizə qeyri-qanunu cavab verirlər, özləri Azərbaycan konstitusiyasını bozurlar. Biz deyirik İlham Əliyev hökuməti, İlham Əliyev cənabları, Azərbaycan konstitusiyasının qanununa riayət edin. İnsanların hüquqlarını qoruyun. Çox sağ olun. Ad soyadınız necə oldu mənə? Adım Əlifşət Talışxanlı. ADR-də? Bəli, ADR İdarə Heyətinin üzvü Quba Dibadoğlu'nun maliyyə yəni. Bayraq